Aleyküm salam. Qardaş soruşur, kəzzəblərdən biri dərs buraxıb 15 dəqiqəlik. Və deyir ki, biz heç vaxt xuruc görməmişik. Qardaş, bunlar yalancıdırlar. Bunlar yalancıdır. Bunlar birinci xuruc görürdülər. Sonra təzyiq altında fikirlərini dəyişdilər. Sonra problem yenə qaldı. İndi danışırlar da, bunlar yalancıdırlar. Danışırlar. Allahın dini ilə yəni, yalan danışırlar. Cürbəcür donlara geyinirlər. İndi fikir kim deyir, onlar inananı. O deyir ki, məsələn, mən xuruc görməmişəm. Yalan danışır. Sadəcə allanmayın, qardaşlar. Vəssalam. Kör, gör. Hər şeyimiz ortadadır. Kənarda heç bir şeyimiz yoxdur. Gizlində heç bir şeyimiz yoxdur. Nə heç vaxtı təkfir, yəni kafir demək mövzusunda, nə heç vaxtı eyni vaxtda hakimə qarşı çıxma mövzusunda, nəinki bu mövzuda, buna yaxın mövzularda mümkün deyil ki, kimsə nəsə eşitmiş ola bilsin. Çünki bu nə etiqadımız deyil, etiqadımız olmayan bir şeydir, dilimizə gələ bilməz. Mümkün deyil. Kim deyirsə iftiradır, yalandır. Və mənim adımdan hər birinizə də halallıq verirəm, deyəsiniz ki, bunu deyən insanlara yalancısan. Rahat deyin ki, yalancısan. Özümüz eşitmişik qardaşın özündən, dedi ki, belə deyil, yalan danışır, iftira atır. Nəinki qeybət deyir, hətta danışdığını iftira ilə, yalanla danışır. O ki, qaldı bu tipli insanlara yumuşaq yanaşma, xoş yanaşma, yumuşaq baxmaq, bu da əvvəlki yalanın bir tayıdır. Eynisi təxminən. Çünki növbəti yalanı uydurmaq üçün onun üçün qapıdır. Əvvəlcə qapını asılası açırlar ki, sonra da onu rahat deyə bilsinlər. Əslində fikir versəz, bu köhnə üslubdur. Yəni bunu üslubu uzun müddət bu cür tətbiq edirlər. Əvvəlcə bir söz, sakitçilik olarsa ikinci söz, üçüncü söz, gizlində bir, aşkarda bir, orada, burada. Səs sonra çıxmırsa hücum. Onlar inananı. O deyir ki, məsələn, mən xuruc görməmişəm. Yalan danışır. Sadəcə allanmayın, qardaşlar. Vəssalam. Aleyküm salam. Amma Atakişiyev deyəsən, familiyası odur. Muhtaram. Gör ki, mən onu xavaric demişəm. Yox. Düzü yadıma gəlmir. Bilməm, zapis eləyib gizdin zadı yox səsimi, amma zapis eləsə də gizdin. Yenə öyle xavaric deməmişəm yox. Bilirsiniz, hərdən bunlar köydülər. Yəni, öz ətbalara, necə deyirlər özləri, yalandan atırlar söhbətləri ki, bizə belə deyirlər, biz çağırır lənətləşməyə və s. Sonra o tərəfdən deyirlər, yox, lənətləşmək düzgün deyil, zad, yoxdur, sünnədə. Bu hamısı belə şovdur və salam. Yəni, kim ona deyib ki, xavaric? Yadıma gəlmir, bilməm, gizdin yazıb, ola bilsin, yadıma salsın. Amma yox, xavaric zad demirəm heç. Nə qədərsinə xavaric deməmişəm. Qaldı ki ona.